Sabunçu rayonunda yol nəqliyyatı hadisəsi zamanı bir nəfər xəsarət alıb. Uxaz xəbər verir ki, hadisə Bakıxanov qəsəbəsində baş verir. Qəmbərov küçəsində iki minik avtomobilinin toqquşması nəticəsində 1989-cu il təvəllüdlü Abdullayev Cavid Arif oğlu xəsarət alıb. Yaralı xəstəxanaya yerləşdirilib. Ona çanağın əzilmiş yarası diaqnozu qoyulub. Faktla bağlı Sabunçu rayon polis idarəsində araşdırma aparılır.